Allah rəhmət eləsin. Təxminən bir həftə öncə Manafla bərabər görüşdük. Allah ailəsinə səbir versin. Biqaz xəbər verir ki, bu sözləri aktyor Sərxan Kərəmoğlu sosial şəbəkədə yazıb. O şərhinə bu sözləri əlavə edib. Oğluna isə Allah daha çox səbir versin. Onun üçün çox çətin olacaq. Heç kim o hadisənin olacağını istəməzdi. Allahın işidir. Qəza ilə öldü. Novel buna da şükür ki, o qəza oğlunun əlindən çıxıb, hansısa namərdin yox. Buna da şükür edin. Qeyd edək ki, izləyicilər Sərxanı bu sözlərinə görə tənqid ediblər.